Murruc Musayevdən numeral bərsi birinci definishinə baxaq. Deyir ki, elə bir nitq hissəsidir. Denotes exact number denote bildirməkdə. Exact number dəqiq sayı rəqəm or order of, yəni kis sırasını, ə, şəxslərin, əşyaların sırasını, succession də ki, yəni ə, düzgün sıralanma deməkdir. Succession ardıcıl şəkildə deməkdir in accordance with əsasən deməkdir. Yəni definition əsasən nomrallar 2 qrupa bölünür. Cardinal numerals və ya qısaca cardinals, yəni ki deməli miqdarsala, bir də ordinal numerals, yəni ordinals, o da sıra saylara. Ordinal sözü order-ın yaddımıza saxlaya bilərik. Əgər səf salırıqsa order sıra deməkdir burdakı. Deməli sadəcə baxa bilərsiz saylara. Deməli sıfırın bir neçə adı var. Biri no, biri zero. Adətən ələ 1 sıra sayında first, 2 second, 3 third. Yerdə qalan saylar isə ə, TH şəkilçiyi ilə nəmlə gəlir. Əgər biz deməli bir neçə sözdən ibarət sayı sıra sayına çeviririksə, məsələn 24 görürük ki, ə, biz bunun 20 tərifnə al vurmuruq. Biz ən axırıncı gələn rəqəmi sıra sayına salırıq. Yəni hər kəlmənin sıra sayı kimi verməy ehtiyacı yoxdur. Özü də say elə bir e, netiq hissəsidir ki, öz dilimizdə necə deyiriksə, eyni ilə ingilis dilinə çevrilir. E, yəni ki, yazıb gözümüzün önünə qoysaq, istənilən uzunluqda bir ədədi onu biz elə gördüyümüz kimi, sıra ilə öz dilimizdə dediyimiz kimi çevirə bilərik. Məsələn 2536 2 to 1000 5 5 100 belə, yəni ki hər addımda öz dilimizdə hansı sözdürsə, ingiliscədə o formada çeviririk. Yəni ki ə, ədədləri istəndən uzunluqda ədədi demək çox rahat olur. Davamlı burda 100, 1000, milyon tipli saylardan bunu vəndib olaraq yadımıza saxlamalıyıq ki, əgər 100, 1000, 1 milyon və digər bu birliklərdən söhbət gedirsə, onları heç vaxt tək başına istifadə etmək olmaz. Yəni biz qısaça öz dilimizdə 105 dəyəri isə bunu biz 105 deyə bilmərik, çünki bu 100,000, milyon sayıların qabağı boş olmamalıdır orada mütləq ya e artiklı ya 1 sayı olmalıdır əgər birdən söhbət gedirsə ə 100% bunu unutmamalıyıq ki, bu orada olmalıdır. Tək başına işləməməlidir. Deməli, əgər artıq 2 və daha artıq yüzlükdə, minlikdə danışırıqsa, onda biz 100 min sözünə əl vurmuruq. Biz orada cəmləyirik, ancaq ismi 200s deyə bilmərik. 200 nəsad deyə bilərik və o ismi ancaq biz cəmləməliyik. Özünüz də fikir verirsinizmi? Məqdar sayı tərəfdə ERT clue 1 sayı ə, deməli mütləq verilib açıq şəkildə, amma sıra sayı tərəfdə onu mətərizəyə almışıq. Yəni ki 100-cü deyəndə hundreds deyə bilərik, one olmadan da verə bilər. Özü də sıra sayında ERT clue yoxdur, görürsüz. Niyə? Çünki sıra sayı qabanda E və Z işdənmalıdır. Ha, hə, indi daha dəqiq. Numbers, gallery, cardinal numerals, deməli, miqdar sayıları, denoting exact number, dəqiq sayı bildirir. Deməli, they are used in counting and answer and answer the question how many. Onlar saymaqda istifadə olunur və how many neçə dənə sualına cavab verir. Neçə dənə deyiriksi. Deməli bu sözlər ancaq saylan isimlə işdənə bilər. Təbii ki, say menismin qabında bu sözlər işlədənə bilməz. Biz elə sayı öyrənmişik, isim də öyrənmişik ki, ismin sayıl və ismin qabına biz numerativ söz gətirə bilərik. A piece of, a slice of, a part of with diger. Numerativ sözlər gətirəndə həmin numerativ söz özlüyündə sayılan isim olduğu üçün say qəbul edə bilər, artikl qəbul edə bilər və cümləlmə qəbul edə bilər. Yəni hər şey o öz üzərinə götürür. Deməli structure quruluşuna görə bölünür nəyə simple və root numerals sadə və ya kök saylar yərsə heç bir şəkilçi yoxdur 1-dən 12-yə qədər surda 100, 1000, million kimi billion da var hələ A, milliard da var bax bu saylar olur sadə sura derivative numerals düzəltmələr A, deməli 10 və 10 ee deməli sayların düzəlməsində iştirak edir. Sonra compound numerals difisnə yazılır. Bular deməli hardan başlayır? 20-dən başlayır 99-a qədər gedən sayların hamısı difisnə yazılır. Difislə tiren şafsalmayın difis demək kiçik bir işarədir, balaca yazılır. Mürəkkəb sözlərin düzəlməsində istifadə olunur. Amma tire uzun işarədir və o cümlə daxilində istifadə olunur. Deməli, və composite numerals, bu da tərkibi də artıq 100-dən o tərəfə olan sayların hamısı, təbii ki, min, milyon çıxmaqla da onlar dedik sadədir. Deməli, bunlar artıq bir neçə sözün düzəlməsin, bir neçə sözün birləşməsindən yaranır. Composite numeralı, deməli düzəldəndə, yəni tərkib hissələri arasında conjunction istifadə oluna bilər. And istifadə olunur özlə hərda before the last word. Yəni ki, ədədi deyərkən ən son rəqəmin hansıdsa ondan qabaq and verə bilərik. E, yəni bax burda 3715 bu nöqtəsiz çaşdırmasın, o tam demək deyil də, düzdür? E, riyazi cəhətdən o tam deməkdir, de, amma sadəcə oxunuş rahat olsun deyə e, bəzən nöqtə qoyulur hər minlik ə mərtəbədə nöqtə qoyulur ki, ə, deməli ə, baxanda dərhal bilək ki, harda min bitir, harda milyon bitir. Deməli 3000 3700 və 15, 15 yəni sonuncu gələn sözümüz 5 deyil ki, 15 idi də. Yəni biz 10 və 5 kimi ayırıb demirik onu. Biz onu elə 15 kimi yəni düzəltmə saydı düzəltmədir deyə son söz kimi 15-dən əvvəl and veririk. Sonra bax burda 67 deyirik. Biz burada 7-nə qabaq vermirik. 67-nə qabaq veririk. O da ona görə ki, 67 mürəkkəbdir. Biz onu parçalamırıq. Yəni ki 860 and 7 belə vermirik. And 67 deyirik. Yəni mürəkkəb sözdür, mürəkkəb sözü biz parçalamırıq. Deməli 100,000 və million sözləri a definite number definite müəyyən dəqiq deməli dəqiq sayı bildirəndə heç vaxt cəmləmir. Bu yuxarıda dediyimiz məsələdir. Yəni bir neçə yüzdən, bir neçə milyondan danışanda biz orada yüzü, mini, milyonu əl vurmuruq. Biz orada ancaq ismini cəmləyirik. 300 men deyirik. Menə cəmlədik, poundu cəmlədik. Biz burada hundredi, thousandi cəlməyə, əcmləyə bilmərik. However, buna baxım yaradis numerals are used merely to convey the idea of a large number, yani ki agar daha böyük sayda nə isə bildirirsənsə, özü də ki qeyri-müəyyən mənada verirsənsə, yani neçə yüzün, neçə minin, neçə milyonun olduğunu dəqiq bilmirsənsə, onda biz onu cəmləyirik və of qoşuruq. Bu zaman hundred-ın, thousand-ın qabağındakı a e article 1 sayı və istənilən say yox olur. Ə, tək başına işlənir hundreds of people yüzlərlə insanı yenə yəni, larla kimi tərcümə olunur minlərlə quşlar bax belə artıq olur qeyri-müəyyən dəqiq sayı bildirmir çünki deməli of harda işlənir hundreds thousands və millions elə onu deyir ki, yəni bu halda of işlənir həmin o sözlərlə isim arasında sonra Uh, the article of indefiniteness the article of indefiniteness article e saf tşibnəsı bu söz is more usual than one before hundred yəni ki one say-dan daha çox yuyul yəni one say-la daha çox elə e an article işlənir e, indefiniteness yəni ki e articleli qeyri-məyli articleli işlənir yəni qısacülur e hundred e thousand e million kimi deməli başqa başqa bir yəni ki sadəcə 101 min yox yanında başqa bir rəqəm də varsa məsələn 105 deyiriksə 104 deyiriksə bunda yə, deməli ulan işlətmək daha məqsədə uyğundur amma ki sonra da verir ki or 104 yəni a article də vermək olar burada heç bir problem yoxdur sonra deməli tarixin İngilis dilində elə sözləri var ki, ümumiyyətlə bütün dillərdə var da belə şey. Deməli, sözdür, sadəcə mənasına görə nəyinsə sayını bildirir. Yəni əslində onlara say demək olmaz. Onlar hansısa bir isimdir də, yəni başqa nitq hissəsi də sadəcə mənaça sayı, miqdarı bildirir. Pay 2 deməkdir, dozen on 2 deməkdir. Score isə 20 deməkdir, amma score-un fel mənasında qazanmaq mənası da var. Yəni three score 3 tane 20, yani 60dır. Two dozen 2 tane 12, yani 24. Bax belə vermək olar. Simply to convey, deməli, əgər yenə də convey the idea of indefinite number, yani qeyri-müəyyən sayı bildirmək istəyirsizsə, yani çoxdur, amma dəqiq bilmirəm nə qədərdir. O deyə 100 thousand kimi işlənir. Yəni ki, qab-handakı a e article 1 sayı və digər saylar yox olur və o cümlədə ismə of ilə qoşulur. Pairs of shoes cütlər və ayaqqabılar var, bilmirəm yenə dəqiq nə qədərdi. dozens of x scores of people with teenager. Bir dənə də söz var, o da grossdur, o da 144 sayına bərabərdir və onun no plural form, yəni jam forması yoxdur və o həmişə ilə gross şəklində işlənir. İstər bir dənə gross olsun, istər çox gross olsun, həmişə ilə öz formasında gəlir. Sonra teen Ə tibəli, əgər biz teen şəkilçisi qorşuruqsa 13-dən 19-a qədər olan ədədlərdə iki cür vurğu olur. Biri deməli əsas vurğudur, biri də əlavə vurğudur da. Deməli onlar tələffüz olunanda o həmin teen şəkilçisini biraz çox vurğulayırıq. Yəni 13, 15 bu cür Yəni çox adam vurğunu T-nin üzərinə vurğu qoymur, ancaq sözün başlığına vurğu qoyur. Onda da e, nitqdə çaşqınlıq yaranır və dinləyən adam başa düşmür ki, bu 13dür yoxsa 30dur? Yəni certain birdə thirty deyəndə, yəni o axırdakı n-ni eşidib eşitməmək çox çətin bir məsələdir. Ona görə də, yəni bu sayları bir-birindən fərqləndirmək üçün əsas məsələ vurğudur. Biri var deyirsən ki, 13 Onaç, bir də va deyəsən 30, 30. İf sir şoxasan bir məsələdir. Amma deyir ki, əgər yanında e, isim gələrsə, onda o T-nin üzərindəki vurğu yox olur. O da nə üçün yox olur? Çünki artıq bunun yanında başqa söz gəlirsə, artıq bu başqa sözə qoşulanda o sözdə bilinir də o onun axırında n var, yoxsa yoxdur. 15 books N-dan yəni, B-yə keçir bizim netkimiz. Netkimizdə dilimizin forması, duruşu N-dan B-yə keçir. Yəni diləyəndə artıq heç bir problem olmur ki, burada N var yoxsa i ilə bitir. Deməli, Carnium numerals are also used to indicate the number. Əhə, deməli evlərin, otaqların, məktəblərin nömrəsini, the number nömrəsinin sayını yox, nömrəsini bildirmək üçün işlənir. Deməli biz həmişə deyirik ki, say isimdən qabaq gəlir və isim buna görə cəmlənir. Amma bu halda saylar isimdən sonra gəlir və ismin artıq cəmlənməsinə ehtiyac yoxdur cümlələndə bilməz çünki bu miqdarı bildirmir. Rusacın nömrəni bildirir və bu zaman ismi qabanda heç bir artikl işlənməməlidir. House 35, school 18 və digər. Və e elə burda da deyir ki, in this case bu halda uh, without in uh, an article, yəni artikl olmadan işlənir və capital letter uh, capital sözü vacib sözdür. Ay, yəni əsas saxlayım, böyük hərf deməkdir, böyük hərfdən yazılır, deməli, syntactic functions of cardinal numerals, deməli, miqdar sayların sintaktik funksiyası. Deməli, nə vaxt işlənir? Subject, yəni mübtəda yerində. Two can play that game. 2 nəfər oynaya bilər. Yəni bizim dildə bu ə, nəfər sözünü deməsəy, cümlə düzgün çıxmır. Amma burada two isimləşmiş formadadır. Two people mənasındadır. Yəni, people burada ixtisar olunubdur predicative ism xəber formasında we are four biz 4 nəfərik. Yəni yenə yəni də biz nəfər sözünü deməliyik öz dilimizdə. Amma burada ixtisar olunur we are four people. Object, yəni tamamlıq rolunda. Baxaq. They found the two streets cyber sage. Yəni onlar həmin o 2 nəfəri yan-yana uzanmış şəkildə gördülər. Yəni yenə yəni, də the two deyəndə həmin o 2 nəfər deməkdir sura attribute 19 persons yəni ümumiyyətlə say harda isimlə qabaq gəlibsə o təyin rolundadır. Yəni sayın ən çox işləndiyi rol təyin roludur. Və adverbial modifier of time zaman bildirən zərf forması they had only at eight, saat 8 saat 8-də e, saat sözünü deməyə heç 8-də gəldilər. Və e, burada artıq zamanı bildirir. Deməli, burada deyir ki, in such cases numeral are substantivized, yəni ki, isimləşmiş olurlar və onlar isim xüsusiyyətlərin öz üzərinə götürdükləri üçün məsələn cümlənə bilərlər. Və ya onlar isim kimi article tələb eləyə bilərlər, söz önü ilə işlənə bilərlər. Gəlirik ordinal numeralsa. Deməli, denoting the order of person, yəni chairs, əşyanın sırasını bildirir. In succession ardıcıl şəkildə. Deməli, ilk 3 dənəsinə çıxmaq şərtiylə deyir ki, yerdə qalanlar TH şəkilçisi ilə sıra sayı formasına düşür. Burada nə deyir? Irregular spelling var. Yəni ki, miqdar kimi bir cür yazılır, sıra sayında hansısa hərflər dəyişir. Five olur fifth. E hərfi netir eight olur eight, yəni yenidən qoşa t yazma ehtiyac yoxdur. Öz t-sını saxlayırıq. H qoşuruq. Nine-da i hərfi itir, 12-də v-f-yə keçir. Deməli, sonra express and figures. Figures sözdə lazımlı sözdür. sözdür Figə rəqəm deməkdir. Digər sıra sayı rəqəmlə ifadə olunursa, sıran sayının son iki hərfi onun yuxarısına kiçik hərf kimi yazılır. Composite e composite tərkibi deməkdir. Deməli, burada digər ki conjunction and is the same. E, yəni ki and bağlayıcısı elə bayaq dediyimiz kimi eyni ilə işlənir. Yəni sonuncu saydan əvvəl and qoşulur. Kralların, kralicaların və digərlərinin titulları veriləndə sıra sayı ilə verilir, elə yazılışdı da. Rom rəqəmlərinə verilir sıra sayı formasında və onların qabanda, yəni ki, deyilişdə və ya bütöv yazlanda z artiklı verilir. Biri var qısaca yazsan, yəni bir işarəsi qoyasan, əgər onu bütöv söz kimi, first kimi yazırıqsa, onda z-sini də verməliyik. Elə deyəndə də z ilə deməli. İndi gəlirik sıra saylarının sintaktik funksiyalarına görə. Deməli, attribute kimi işlədə bilər. The first Russian Academy of Science, yəni ki, yenə də sıra sayı isimlə qabaq gəlirsə ə, həmişəki kimi təyin rolundadır. Sonra ə, subject ola bilər. The first dördüncüsü hündür adam idi, yəni o dördüncü addam. Yenə də burada isim ixtisar olunubdur. Predicative ola bilər. I was the first. Mən birinci edim. Yəni çünki to be-yə birləşib xəbər rolundadır və object ola bilər a conclusive the second ikincisini görə bilmədim. Yəni nəyin isə kiminsə ikincisidir. Burada yenə də isim ixtisar olunubdur. İndi gəlir fractional numerals, yəni ki, kəsr sayıları. Numerals consist of a numerator, yəni ə, surət, bir də denominator, məxrəcdən ibarət olan sözlərə kəsr sayları deyirlər. Deməli, maybe common ə, and decimal. Common deyəndə, yəni adi kəsr sayıları deməkdir. Yəni ad şəkildə gördüyümüz sürəti və məxrəci onun ikinci addı Volqarda. Bu Burada decimal, e, decimaldəki dəvəli latın sözü də decade, decade məsəl 10 illik deməkdir. D E C birləşməsi onluq deməkdir. Yəni onluq kəsr sayılarıdır. In common fractions deməli də yeri adi gördüyümüz o sürətli məxrəci kəsr sayılarında numerator is a cardinal. Yəni ki, surət miqdar sayına verilir, denominator isə ordinal olur. Məxrəci e, sıra sayına verilir. Və birinci olaraq surət deyilməlidir. Yəni bizim dilimizdə tam əksinədir. Məxrəc sonra surət ingilis dilində. Surət sonra məxrəc. Əgər numerator, yəni surət birdən artıq olarsa, onda məxrəc cəm şəklini qəbul edir. 2 və daha artıq olan sürətdə məxrəcdəki sıra sayı cəmlənib s şəklində qəbul edilməlidir. Sonra mixed numbers burada mixed numbers nə olur nəyi deyir? Yəni ki qarışıq şəkildə həm tam hissəsi, həm kəsr hissəsi olan saylardır. Məsələn, 1 tam 3/2 bu cür saylardır. Deyir ki, numerous denoting integers. Integer, yəni tam hissə deməkdir, whole numbers, tam hissə, tam rəqəm deməkdir. Ə, onlar kəsr hissəsinə end ilə birləşir. Məsəl üçün 3 and 1/5, 3 tam 1/5, 20 and 3/8, 20 tam 8/3 bu deməkdir. Bu cümlədə isə deyir ki, deməli bu kəsr saylarla dəyilməsinə fikir verən a half 2/1-dir, yəni 2/1-i qısacə olaraq half deyə bilərik. Quarter isə 4/1-dir. Onu da yəni 4/1 deməkdənsə qısacə quarter deyə bilərik. Adimethyl surudirchi decimal yani onluq kəsr saylarında numerals notation fractions are joined to those denoting whole numbers by means of the words point or decimal. Əgər biz onluq kəsr saylarla danışırıqsa, burada kəsr hissə tam hissəyə point və ya decimal sözüylə birləşir. Əgər 0 tamla danışırıqsa, burdakı sıfıra note və ya zero kimi verə bilərik. Yəni 0.5 sayını biz not point və ya decimal five deyirik. Özünüz də fikir verin ki, onluq kəsrlərdə nöqtədən sonraki kəsr hissəsinin hər bir sayı ayrı-ayrılıqda tək-tək rəqəmlər kimi verilir. 2.3 32 tam 1.305 demək istəyirəm. Təbii ki, tam hissəni olduğu kimi bütöv formada deyə, daha 32 kimi vermirik. 32 kimi veririk. Amma burada 32 kimi də verib. Təbii ki, 32 də verə bilər. Sonra point veririk. Sonroda 305. 0-i not 5. Bu cür. Sonra points to notice, yəni diqqət elədiyim, eləməli olduğumuz məqamlar a wide range of use çox geniş istifadə sahəsi var. Dər cáiyən ona baxaq. Demə birinci the symbol zero, yəni sıfır. General has different spoken forms, yəni danışıqda müxtəlif formaları var. Different formulas, o da ki sphere of usage, yəni istifadə yerlərindən asılıdır. Deməli in mathematics, riyaziyyatda biz onun note deyə bilərik. Məsəl üçün 0.5 bu nöqtəni birbaşa yoxdur. Orda necədirsə tam olmalıdır. Sadece qısa şəkildə verir. 0.5 not.05 not görürsüz tək-tək deyir. Riyaziyyatda demə temperature hava şəraitlərində biz ona zero deyirik. Məsələn below zero sıfırdan aşağı, yəni ki mənfi dərəcəni bildir və ya above zero 0-dan yuxarı, yəni müsbət dərəcəni bildiririk. It is 10 degrees below zero, mənfi 10 dərəcədə. Yəni biz onu tərcümə edəndə da 0-dan 10 dərəcə aşağıdır demirik, mənfi və ya müsbət kimi veririk, elədir. Sonra o, o işlədirik figure by figure, yəni tək-tək deyəndə, nəyinsə nömrəsini tək-tək deyir isə, onda o kimi deyirik ki, qısa olsun. O da hər də bank account-larda, telefon nömrələrində və decimal numbers, yanəki yəni onluq kəsrlərdə. Burda account number deyir. 4526079010 deyir ki, qısa olsun, uzadıb zero demirik. Not demirik. Onluq sayı da görürsüz. nöqtədən sonra 06, point-dən sonra 06 deyir. Əgər deyir ki, identical numerals at the beginning or end of the telephone number ə, telefon nömrəsinin ya əvvəlində ya axırında qoşa say, ə, qoşa rəqəm varsa biz onu da double deyirik ha ya əvvəlində ya axırında olmalıdır Məsələn burada əvvəlində 44 deyir ə, təbii ki telefon nömrəsini biz bilirik ki orada 44 kimi demək olmaz biz bütün rəqəmləri tək-tək deməliyik ə, double 4 deyirik və ya axırında qoşa 6-dır double six dəri amma çidir identical numerals in the middle də yəni ə ortadadsa biz bu halda double işlətmirik biz bu halda ilə ayrı-ayrılıqda işlədirik 6 6 9 7 belə idmanda biz 0-a yəni nil deyirik və ya yəni, missing deyirik der that the result of the match was 4 to 0 və ya qısaca 4-0. 4-0 idi. Brazil won 3-0. Yəni 3-0. və street nothing də deyə bilərik. Maraqlı bir qeyd də var burada. Deyir, tennisdə və ya stoğdə tennisdə 0 biz love-la işlədəri. Selena Williams is winning the game 30 love. 30-0-a. Əgər biz dates, yəni ay tarixlərini verilsə, British və American ingilisçəsində fərqlər var. Baxın, Britaniya ingilisçəsində həmişə kimiyə ənənəvi formada sıra sayını z ilə veririk. The 1st of May. Gün birinci gəlir, sonra of, sonra ay. Və ya tərsini, ay, sonra gün. May the 1st. American-də isə belə verilir. May the 1st. veya May 1 veya May 1 yani Amerikan İngilizcesi biraz azad İngilizce ona göre de orada farklı farklı işleme formaları var. Burada hiç günü evvelce sonra ayı demir. Burada hem bir şey Her üç formada ayı evvelce verip günü isə ya adi miqdar sayının ya artıklı sıra sayı veya artıklısı sıra sayıla verip. Sonra numerals in arithmetic calculations riyazi hesablamalarda. a contemporary english də de malmoisin gəldə nə var edition var üstə gəlmə deməkdir. Kiçik, yəni az ədədli də, kiçik ədədli toplamalarda and istifadə olunur. Plus əvəzinə və bərabər əvəzinə is və ya are işlənir, amma belə deyim də ən çox riyaziyyatda bərabər həmişə tək xəbərlə veririk. 2 and 2 is 4 və ya ar 4. Əgər biz ə, böyük rəqəmlərdən danışırıqsa da biz plus deyirik və bərabərdir equals-nı veririk və is-nə veririk. Görürsüz, burada artıq cəm xəbər verilməyibdi. Cəm xəbər yuxarıdaydı. Kiçik deməli rəqəmlərdə, yəni ondan aşağı rəqəmlərdə istifadə olunur. O da ən çox belə deyə söz gəlşi işlənən ifadələrdə, məsələn, bu ki 2 vur 2 kimi də, yəni belə də adi hallarda. Yəni osu belə həmişə yəni xəbəri tək veririk, iznə verə bilərik və ya iqolsdan da verə bilərik, iqols bərabərdir deməkdir. Subtraction. Subtraction isə çıxma deməkdir. Deməli, burada nə deyir? Əgər kiçik rəqəmlərin üzərində bu çıxma əməliyyatını aparırıqsa, ya lives deyə bilərik ya is deyə bilərik. Burada misal üçün nə veribdi? 4 from 7 leaves 3. Yəni leave yerdə qalmaq deməkdir, də, ancaq tərk etmək deyil, bir mənasında yerdə qalmaqdır. Yəni 4 7-dən çıxanda 4-ü 7-dən çıxanda yerdə qalır 3. Bu kimi tərcümə olunurdu və ya is. 4-ü 7-dən çıxsaq 3-dür. 4 take from 7 leaves 3. Bu maraqlı bir işlemmə formasıdır, take ilə verilir. 4 7-dən 4-ü alanda 3 qalır, belə tərcümə olunur. Amma təbii ki, bizim dilimizdə o cür uzun çıxır, ona görə də çıx kimi deyirik, gedir. Böyük hesablamalarda minus işlənir. Yəni e, xəbər e, bərabərdirsə equals verirlər özlə fikr verirsiniz. Deməli, burada is verilmir, ancaq equals verilibdi. İndi burada 547 - nəsə, bunu özünüz baxa bilərsiniz cümlə kimi. Multiplication, vurma əməllərində. Əgər kiçik ədədlər üzərində vurma aparırıqsa, to say, məsəl üçün 3-ü 4-ə vurmaqda və ya 4-ü 9-a vurmaqda times işlədirik və ya belə işlədə bilər. 3 force 3 dəf 3 dənə 4 belə çıxır da çünki for burada cəmlikdir, isimləşibdir. 3 dənə 4. Və ya for nine 4 dənə 9. eee r r işlənir e, bərabər yerində. Vurmada deməli cəm xəbər götürmək. 6 7s are 40 42 6 dənə 7 42-dir. Necə oldu? Çünki yuxarıda dedik ki, burada neçə dənə nə belə deyərdi. Bu is sözlər isimləşibdir və cəm şəklində qəbul edibdir. Ona görə də xəbəri də cəm olur. Bu isimləşmiş formadadır. Daha böyük rəqəmlər üzərində vurma əməlini aparırıqsa, onda vurma sözünə times deyirik, dəfə deməkdir. Yazıda isə x yəni yazla bilər. Ə, xəbərdə ya is ya mix verilib. İndi burada equals vermiyibdi də. Yəni equals sözü verilməyib də. Ancaq is bir də mix verilibdi. Məsəl üçün 4 dəfə 7 28 edir. Bax bu edir sözü mixdir burada. Və ya 28dir. Burdakı dir, dir şəkilçisi də isdir. Məsəl üçün 17 time 3 the 381 is veya are make six nesə. Yani haberi izde olabilir. ola bilər. Ee, make veribdi, verip veribdi. Ama düzün nesə başa açmadım. Yukarıda tək xəbər kimi verir, burada cəm xəbər kimi verir. Mən yuxarıdakı nümunədən belə başa düşdüm ki, burada isimləşibdir və cəmlənibdir deyə xəbər cəm olur, amma burada verilən nümunədə bu exampledır. Mən timesdan başqa burada heç bir cəm isimləşmiş say görmürəm. Heç yoxdur. Biz həmişə tək xəbər götürürük. Tək xəbər heç vaxt səhv çıxmır. Bunu yaddaşda saxlayın. Əgər biraz formal style istəyirsən, yəni daha rəsmi formada vurmaq istəyirsənsə, onda multiplied by veririk və xəbərdə də equals veririk. Seventeen yeah, multiplied by three equals buna. Division bölmedi. Uh, Division'da divided by işlenir. Bölme işaresinde haberde ise ya is ya equals verilip twenty-seven divided by three is equals nine. Daha küçük um, adetlerin üzerinde bölme eyleyende into sözünü veririk. Three into nine goes three times. Deməli 9-u 3-ə böləndə 3 çıxır. Burada isə əlavə qeydlər var. The English table of lengths. E, i̇ngilislərdə uzunluq, e, deməli ölçü vahidləri 1 inch 2.54 santimetrdir. E, 1 foot e, deməli yazıda saxlayın, bəzən cümlələrdə Nə bəzə dəmlər çaşır ki, burada foot və ya fit yazılıb, amma cümlə heç ayaqla, ayaqlarla nə əlaqəsi yoxdur. Deməli o uzunluq vahidi kimi verililibdir. Foot, yard, dəniz mili, sonra çəki vahidləri verililibdir. 1 ounce, 1 pound, stone. Metric ton, kub metr deməkdir. Yəni əziz də saxlayın ki, metric ton kub metr deməkdir. sıra. Likvid, mayelər. Əslində bunlar yəni ə, hansı nəyə bərabərdir vacib deyil bunları rəsmələmək. Bu hamısı riyazi məsələlərdir. Bizə sadəcə o lazımdır ki, bu sözləri görəndə tanıyaq ki, söhbət nədən gedir. Ölçüdən, ə, yəni ölçü mənasında uzunluqdurmu, çəkidirmi, həcmdirmi? Bunlar deməkdir. Yəni ancaq Belə sözü tanımaq üçün öyrənmək yaxşıdır.